Heydər Əli Əliyev oğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycanın Naxtəvan şəhərində anadan olmuşdur. Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il iyun plenarında Heydər Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilərək respublikanın rəhbəri olmuşdur. 1982-ci ilin dekabrında Sovet İttifaqı Komünist Partiyası Mərkəz Komitəsi siyasi bürosunun üzvü seçilən Heydər Əliyev SSR-in Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsinə təyin edilmiş və SSR-in rəhbərlərindən biri olmuşdur. Heydər Əliyev 20 il ərzində SSR Ali Sovetinin deputatı, 5 il isə SSR Ali Soveti sədrinin müavini olmuşdur. Heydər Əliyev 1987-ci ilin oktyabrında Sovet İttifaqı Komunist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosunun və şəxsən baş katib Mikhail Gorbatsovun yeritdiyi siyasi xəttə etiraz əlaməti olaraq tutduğu vəzifələrdən istifa vermişdir. Heydər Əliyev 1990-cı ilin 20 yanvarında Sovet qoşunlarının Bakıda törətdiyi qanlı fəciə ilə əlaqədar, ertəsi gün Azərbaycanın Moskvadakı mühayəndəliyində bəyanatlar çıxış edərək Azərbaycan xalqına qarşı törədilmiş cinayətin təşkilatçıları və icraçılarının cəzalandırılmasını tələb etmişdir. O, Dağlıq Qara Bağda yaranmış kəskin münaqişəli vəziyyətlə bağlı SSR-in rəhbərliyinin ikiyüzlü siyasətinə etiraz əlaməti olaraq 1991-ci ilin iyulunda Sovet İttifaqı Kommunist Partiyasının sıralarını tərk etmişdir. 1990-cı ilin iyulunda Azərbaycana qayıdan Heydər Əliyev ilk Kəlbəl Bakıda, sonra isə Naxtsivanda yaşamış, həmin ildə də Azərbaycan Ali Sovetinə deputat seçilmişdir. O, 1991-1993-cü illərdə Naxtsivan Müxtar Respublikası Ali Məclisinin sədri, Azərbaycan Respublikası Ali Şoveti sədrinin müavini olmuşdur. Heydər Əliyev 1992-ci ildə Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilmiş təsis qourultayında partiyanın sədri seçilmişdir. 1993-cü ilin may-iyununda hökumət böhranının son dərəcə kəskinləşməsi ilə ölkədə vətəndaş müharibəsinin baş verməsi və müstəqilliyinin itirilməsi təhlükəsi yarandığıda Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbi ilə ayağa qalxdı. Azərbaycanın o zaman ki rəhbərləri Heydər Əliyevi rəsmi olaraq Bakıya dəvət etməyə məcbur oldular. Heydər Əliyev 1993-cü il iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçildi. İyunun 24-də isə Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası prezidentinin səlahiyyətlərini həyata keçirməyə başladı. 1993-cü il oktyabrın tarixində ümumxaq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçildi. O, 1998-ci il oktyabrın 11-də xalqın yüksək fəaliyyəti şəraitində keçirilən seçkilərdə səslerin 76,1 faizini toplayaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilmişdir. 2003-cü il oktyobrun 15-də keçirilən prezident seçkilərində namizədliyinin irəli sürilməsinə razılıq vermiş Heydər Əliyev səhhətində yaranmış problemlərlə əlaqədar seçkilərdə iştirak etməkdən imtina etmişdir. Dekabrın 12-sində Azərbaycanın ümummilli lideri prezident Heydər Əliyev Amerika Birləşmiş Ştatlarının Cleveland klinikasında vəfat etmişdir.